Oğurladığı pullarla TikTok videoları çəkən Cəlilabad sakinləri saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan verilən məlumata görə, Cəlilabad rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Qarazəncir kəndi ərazisindəki evlərdən birində oğurluq etməkdə şübhəli bilinən rayon sakinləri Mətləb Verdiyev və Samir Xəlilov saxlanılıblar. Onların ev sahibinin olmadığı vaxt həmin evə daxil olaraq oradan 4500 manat pul oğurladıqları müəyyən edilib. Oğurladıqları pullarla və kirayə götürdükləri bağlı avtomobillə sosial şəbəkələrdə video görüntülər paylaşan həmin şəxslər çox çəkmədən polis əməkdaşları tərəfindən saxlanılıblar. Amir yaxınlaşdı. Qonşumuzun dostundur. Yaxınlaşdı ki, belə ev var, gedək oğurluq eləyək. Nəsə mən razılaşdım, getdik. Getdik oğurluq eləyək, 4500 manat pul çıxartdıq. Götürdü pulu, getdik Bakıya, maşını təkcəzəd aldı. Ondan sonra getdik rentikardan maşını götürdü. Aparılan araşdırmalarla Mətləb Verdiyevin əlavə olaraq bir yaşayış evi və bir mağazadan ümumilikdə 620 manat nağd pul və bir yardımcı tikilidən 500 manat dəyərində təmir tikinti alətləri oğurladığı müəyyən edilib. Faktla bağlı araşdırma aparılır.